Suriyadan ölkəmizə yönəlik terror hücumları artıq səbrimizi daşırdı. Təhdidləri məhv etməkdə qərarlıyıq. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan belə açıqlama verib, o bildirib ki, Türkiyə ən qısa müddət ərzində lazım olan addımları atacaq. Oralardan gələn təhdidləri, oralarda təhsil olan qüvvələrlə birlikdə ya da öz imkanlarımızla məhv etməyə qərarlıyıq. Polislərimizə hədəf alan son hücum və torpaqlarımıza hədəf alan hücumlar artıq səbrimizi daşırıb.